O deyib ki, bugünkü dünyada futbol həm də bir iqtisadi iş sayılır. Bunu nəzərə alaraq biz bu həftə bir müqaviləyə imza attıq. Müqaviləyə əsasən Traktor klubu Azercell adlı mobil rabitə operatoru istifadəyə verəcək. Azercell ölkədə mövcud olan digər mobil rabitə operatorları ilə yanaşı fəaliyyət göstərəcək. Biz klub tərəfdarlarından yeni operatordan istifadə etməyi xahiş edəcəyik, deyə o bildirib. Klubun icraçı direktoru qeyd edib ki, 2 milyon traktor tərəfdarı klubun sim kartından istifadə edərsə, klub bundan çoxlu gəlir əldə edəcək. Hələ 5 milyon sim kart sata bilsək, klubun artıq maliyyə problemi qalmayacaq, deyə Mustafa Acorlu əlavə edib. Hazırda klubun 200 milyard real borclu olduğunu bildirən Acorlu, traktor tərəfdarlarına kluba yardım etmə yollarını da göstərib. Biz klubun iqtisadi vəziyyətini düzəltmək üçün Kövsər Bankı, İran və Razi sığortalarından faydalanırıq. Traktor tərəfdarları qeyd etdiyim bankda hesab açaraq doğma takımlarına yardım edə bilərlər, deyə direktor vurğulayıb.